Oktyabrın 19-da Dövlət Bayrağı Müzeyinin direktoru Könül İmamverdiyevanın Azərbaycan Bayrağı adlı kitabının təqdimat mərasimi keçirilib. Tədbirdə çıxış edən Könül İmamverdiyeva bildirib ki, Azərbaycan Bayrağı kitabı bayrağımızın təkamülü, inkişaf yolları və formalaşması tarixinə həsr olunub. Vurğulayıb ki, kitabın hazırlanmasında əsas məqsəd Azərbaycan bayrağının müstəqil dövlətçiliyi tarixində, eləcə də gənclərin vətənpərvərlik tərbiyəsində müstəsna rolunu sistemli şəkildə oxuculara çatdırmaqdır. Müəllif qeyd edib ki, kitabda dünyada bayraqların formalaşması ilə bağlı maraqlı tarixi faktlar da öz əksini tapıb. Kitabın içərisində Azərbaycan bayrağının təkamül tarixi, inkişaf yolları haqqında materiallar geniş şəkildə təhlil olunur və eyni zamanda dünyada bayrağın formalaşması prosesi və Azərbaycan ərazisində mövcud olmuş dövlətlərin də bəzi bayraq nümunələri illüstrativ şəkildə əks olunub. Azərbaycan bayrağı kitabında əks olunan materiallar bizim dövlətçilik tariximizdə müstəsna rol göstərən orta əsrlər dövlətlərin bayraqlarını da bərpa olmağa şərait yaradıb və bunlar da bizim kitabımızda əksini tapıb. Həmin bu bayraqlar nəinki bizim Dövlət Bayrağı Muzeyimizi kolleksiyasını bəzəyir, eyni zamanda bölgələrdə fəaliyyət göstərən bayraq muzeylərində kolleksiyalarını bəzəyir. Daha sonra Tarix İnstitutunun direktoru Millət Vəkili Yaqub Mahmudov, Heydər Əliyev Mərkəzinin Heydər Əliyev İrsinin Tədqiqi və Elmi Araşdırmalar Departamentinin direktoru Məhəbbət Mehdiyeva çıxış edib. Lamiyə Mustafayeva, Vüsal Vidaydı oğlu, Nail Babayev, Azərtac.